Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Ağabəyli İsaməddin. Bu gün sizlerle bərabər imtahana hazırlaşanlar üçün tam qəbul səviyyəsində və hətta qəbuldan da biraz daha düşündürücü suallardan ibarət olan bir sınaq tərtib elədik. Əgər sizlər öz qəbul balınızı bilmək istəyirsinizsə, qəbul balınıza yaxın bir balı öyrənmək istəyirsinizsə, mütləq bu sınağı işləməlisiniz. Bu sınağımız sizə Face Riyaziyyat A. İsaməddin Telegram kanalımızda ödənişsiz formada göndərilib. Əgər Telegramınız yoxdsa, Instagram hesabımızda miq altdan xətt face Instagram hesabına keçid eləyərək təkcə bir fən üzdə deyil, riyaziyyat Azərbaycan dili və kuryklum üzrə həm sınağı, həm vaxtlandı, həm səf düz aparma məsələsi qeyd olunub, həm də ümumi balınız ortaya çıxacaq ki, hansı formada bilirik. Təbii ki, balımızın nəçi olmağının əhəmiyyəti olmayaraq hələ də qarşıda bizi İmtahana qədər bir neçə gün gözləyirsə də, həmin günlərin ərzində biz çalışıb istədiyimiz nəticəni əldə edə bilərik. Heçsən bizi ruhdan salmasın. Hər şey öz əlinizdədir. İstəsəz inşallah istədiyiniz nəticəyə çata bilərsiniz. Həmçinin bizim imtahana qədər sınaqlar qrupumuza qoşulmaq istəyirsinizsə 05552727 2599 WhatsApp nömrəsindən yaza bilərsiniz. Miq üzrə sertifikatizə fərqi yoxdur. Miq üzrə də sınaqlar qrupu var. Sertifikatizə də dərs qruplarımız var. Liseylərə hazırlıq qruplarımız var. Hamsı haqqında məlumatı bu nömrədən əldə edə bilərsiniz. Əgər Azərbaycan dilində və kuru kulma baxmamısaz, videonun aşağısına iç rəyə bir yapışdıracağıq onu ki, rahatdana baxa biləsiniz. Həm də kimlər sınağı işləmiyibsə, bu nömrəyə yazsın, WhatsApp nömrəsinə və sınağı götürüb işləmiş olsunlar. Başladıq Əjdahi kimi izləyicilərimiz. Bu gün sizlərlə tam qəbul səviyyəsində olan suallardan ə e, ibarət bir sınaq işləyəcəyik. İnşallah ki, hər şeyi diqqətlə qulağa salsaz, rahatlıqla başa düşəcəksiniz. Raziyan, bəzi suallarımızı imtahandan biraz daha da vaxt aparan eləmişik. Əgər əvvəlki ilərdə bir imtahandan da iştirak etmişsinizsə, görürsüz ki, orada bəzi suallar var ki, vaxt aparan suallar olur. Ona görə biz də sizin sırf inkişafınız üçün bəzi vaxt aparan sual tiplərini qarşınıza çıxartdıq. Getdik 21-ci sualımızla. İlk suallarımız Azərbaycan dili idi. O videoya baxmamızsa, videonun aşağısında linkdən keçid eləyə bilərsiniz. Sonra isə qruplama baxa bilərsiniz. Və videonu xahiş edirəm bəyənin, paylaşın, kanalımıza abunə değilsə abunə olun, bildirişləri açın ki, bu şəkildə sınaqlar olan kimi sizə bildiriş gəlsin. Biz bu tipli kəsr məsələlərini necə rahatlıqla yazaq? Baxın, belə tipli suallarda biz sonda 9 manat xərclədi sözünü görürükdə, yəni ən sonda qalıq pul bizə manat formasında verilib. Biz belə suallarda Qalıq pulla, yəni yerdə qalan hissələrlə işləsək daha tez nəticəyə çata bilərik. Samir bütün pulunu 3 gündə xərcləyib. Əla, Samir bütün pulunu 3 gündə xərcləyib. O 1-ci gün pulunun 1/4-ünü, bir də 4 manat xərcləyib. Fikir verin, bu Samir pulunun 1/4-ünü xərcləyibsə, yerdə nə qədər pulu qalıb? 1/4-də 3-ü qalıb. Razısınızmı? Razıyıq. 1/4-dən əlavə olaraq 4 manat da artıq pul xərcləyib. Yəni xərclədiyi pul 4 manat da artdısa, cibində qalan pul 4 manat nə olacaq? Azalacaq. Həyatda qayda budur da. Əgər pul çox xərcləyirsinizsə, cibinizdə pul az qalır. Yəni görürsüz, xərcləyimi artırdım, qalanını nə etdim? Azaltdım. Deməli bu adamın burasə xərcləndi, getdi. Cibində bu qədər pul qaldı. Və bu qalan puldur. İndi bu qalan pulun keçdim ikincisi. Qalan puluna Yenidən bir ifadə olaraq qalan sözü istifadə eləyirəm ki, qalan bir pul var. Bütöv bir qalan pul. İkinci gündə qalan pulunun 1/4-ünü xərcləyir. Baxın, qalan pulunun 1/4-ünü xərcləyəndə yenə cibində nə qədər pul qalır? 3/4-ü qalır. Və qalan pulundan 3 manat da artıq xərcləyir. 1/4-i + 3 manat. 1/4-ndən 3 manat da artıq xərcləyəndə o cibindəki qalmışdı ya, həmin pul 3 manat nə olur? Azalır. Yenə xərclədiyinə baxmıram, cibində qalandına baxıram. 4də 1 + 3ün xərcləyibsə 4də 3 - 3ü qalıb. Bu da oldu yenə qalan pul. Hər dəfə qalan pulu biz x ti ifadələrlə, kəsrlərlə böyüdü-böyüdüb ifadə almamaq üçün hər dəfə ona bir qalan sözü deyirik ki, işimiz rahat olsun, kəsir görməyək. Gəldik 3-cü hissəyə. 3-cü gün isə bu adam pulunun 10də 7 hissəsini və 9 manat xərclədi. 3-cü gün sonuncu gündə, yəni pulu bitən gündə bunu. 10.7-sini xərclədi, sonra da 9 manatını xərclədi. Burda mən belə başa düşürəm ki, 10.7-sini xərcləyəndən sonra 10.3-ü qalıb, həmin 10.3 də neçə manatdır? 9 manatdır. Çünki artıq bunun pulu qalmır da. Sonuncu cibində qalan pul 9 manata da xərclidir. Deməli, ən axırıncı qalan sözü ki var, o sözün 10.7-sini xərclədi. 13-ü qaldı. 13-ü də nə qədəymiş? 9 manat imiş. İndi geriyə doğru gedək. 13 hissəsi 9 olan ədəd hansıdır? 9-u böləcəm 3-ə, vuracam 10-a. Görüm 13-ü 10 9 olan ədəd hansı ədəddir? 9-u 3-ə böldüm 3, 3-ü 10-a vurdum elədi 30. Deməli bu qalan sözünün altında hansı ədəd yatırmış? 30 ədədi yatırmış. Bu 30 da bu ifadəyə bərabərdir. Yəni nəyinsə 4/3 hissəsi buna bir x yazadı yanında başa düşmək üçün çıxılsın 3 bərabər neçə 30. Burdan da 4/3x bərabərdir 33-ə x da bərabərdir nəyə? 44-ə. 33-ü 4-ə vurub 3-ə böldüm. Deməli bu özündən əvvəlki qalan sözü var idi ha. Bu qalan sözdə neçə imiş? 44 imiş. İndi də burdakı ifadəni 4/3, nə bilim bir a hərfi yazaq, çıxılsın 4 bərabərdir 44-ə 4/3a = 44-ün üstə 4 gəlirəm 48. a da bərabər, yəni həmin o bütöv pul da bərabərdir. 48-i vur 4-ə, böl 3-ə. 48-i 3-ə böləndə 16, 4-ə vuran da 64. Deməli, Samir'in bütün pulu nə qədəymiş? 64-üymiş. Bütün pulunun da rəqəmləri cəmini soruşur. 6-nın 4-ün rəqəm cəmi nəyə bərabərdir? 10-a bərabərdir. Bəli, C variantı 10 yazanlar doğru cavabımızı yazıblar. Başa düşürəm, təbii ki, sualımızın həll üsulu uzun gələ bilər, vaxt apara bilər, çətin də gələ bilər, amma bilin ki, bunu yaza bilən rəqibləriniz var və siz də bunu yaza bilməlisiniz ki, inşallah ki bütün rəqiblərinizi keçə biləsiniz, istədiyiniz nəticəyə çata biləsiniz. Yəni sınağı düşündürücü eləməyim sırf sizə xeyirdir. Bəlkə kimsə deyər ki, müəllim çətin sualları işlətdi bizə, amma inanın imtahandan sonra, imtahandan çıxandan sonra ordakı suallar ki, yaxşı kimi işləyib çıxacaqsızsa, onda deyəcəksiniz ki, yaxşı ki çətin sual görmüşəm, vaxtımı bölüşdürməyi və yəni insan rinqə çıxana qədər çətin bir adamla döyüşür ki, gedib orada rəqibləri məhv eləyib bilsin. Ona görə biz də imtahana qədər hətta yəni bu imtahan tipinə uyğun çünki son illərdə artıb bilirsiniz ki, daha düşündürücü suallar qarşımıza çıxarırlar. Ona görə bu sual tiplərinə önəm verməyiniz vacibdir. Keçdik növbəti sualımıza heç nəyə görə özümüzü qorxuzmuruq. Keçirik çevirmələrlə bağlı növbəti sualımıza. Hə, baxdıq suala. Yenidən sualın izahını mən bacardığım qədər geniş verirəm ki, hamı aydın olsun. Yəni sualın izahı 5 dəqiqə dediyodu, dedik siz də onu 5 dəqiqə yazacaqsınız. Yəni siz onu 2 dəqiqə ərzində, 2 dəqiqə 10 saniyə ərzində Hətta 1 dəqiqə 30 saniyədə yazan müdəllimlərimiz var. Ona görə özünüzü yüksək əhval-ruhiyədə saxlayın. Ki, mən də yazacağam. Yə yazmıb. Flan-kəs yazırsan, mən də yaza bilərəm. Getdik. Deməli bizə verilib kilometr, metr, metr və kilometr. Hamısını eyni vahidə çevirək ki, işimiz biraz rahat olsun. Hansı vahidə çevirək? Santimetrə çevirə bilərik, desimetrə çevirə bilərik. Seçim sizindir. Nə istəyirsiniz, çevirin. Ürəyiniz nə istəyir? Məsələn, gəlin çevirək E, desimetrə və ya da santimetrə, nə istəyirsiniz? Məsələn, mən birinə çevirəcəm, siz deyəcəksiz, müəllim, mən flanşə şey çevirmişəm, düzəldəmsiz. Yəni, Gəlin santimetrdən başlayaq. Biz bilirik ki, santimetrdən sonra gəlir desimetr, sonra gəlir metr, sonra da gəlir nə? kilometr. Bunu bilirik, öyrənmişik, əla. İndi bizim bilməli olduğumuz hissə odur ki, bunlar arasında 10 dəfə, 10 dəfə və 1000 dəfə fərq var. Yəni kilometrdən santimetrə keçəndə 1 2 3 4 5dən 0 olur. Deməli 1/2 vurulsun. 5 sıfırlı bir ədəd, 5 sıfır nə demək idi? 100 min demək idi də. Üstə gəl bu 8 metri də santimetrə çevirəndə 2 dənə sıfır olacaq, 800. Və bunu mən nəyə vuracam? 3-ə vuracam. Gəlin bunu hesablayaq. Əvvəlcə 100 minin 100 mində neçə sıfır var? 5 sıfır var. 100 mini bölürəm 2-yə. Təbii ki, olacaq 50 min. 50 minin üzərinə gəlirəm 800-ü. Nə olacaq? 50.800 olacaq. Siz desimetrlə də yaza bilərsiniz. Düz eləmisiz, fərqi yoxdur. Millimetrlə də, metrlə də, kilometrlə nə ilə istəyirsiz, yazın. 50.000-i 50 vurdum 3-ə, 152.400. 152.400 nə santimetr. Bunu yazdıq. İndi keçdik ikinci hissəmizə. Bu birinci hissəmiz idi. Bunu qeyd elədik. 152.400-ü bir qırağa yazaq. santimetrini aldı. 152.400 sm. Keçdik növbəti hissəmizə. 5də 1 metr, 1 metr 100 santimetrdə 2 * 5də 1 * 100 üstə gəl kilometrdən də santimetrə keçəndə nəyə vurmalıyam? 4.7-nin -nə. 100.000-ə vurmalıyam. 5 sıfırla ədədəmsa vurmalıyam. Bərabər 4.7 * 100.000. Elədi 470.000. Gəlin bunu silək. Eləsi nə qədər? 470.000. Bərabər 100-ü 5-ə böldüm, elə də 20. 20-nı 470 minə toplayacam, alınan cavabı da vuracam nəyə? 2-yə. Eləcək 940 min 40 elədir. Düzdürmü? Və 152 400-lə də bunu nə etməliyəm? Toplamalıyam. Gəlin toplayaq. 940 min 40-ı üzərinə gələcəm 152 min 400-ü. Bərabərdir 1092440 santimetr. Cavablarda belə bir santimetrlə cavab yoxdusa, bunu desimetrə çevirəcəm. Desimetrə çevirəndə 10-a böldüm. 109244 desimetrə bərabərdir. 109244 desimetr bizim cavabımızdır. D yazanlar doğru cavabımızı yazıblar. Bəli, uzun ola bilər, hesablaması vaxtınızı ala bilər, amma siz əjdahasızsınız artıq. Bu suallar nə qədər vaxtınızı alsa da, qorxmadan, çəkinmədən sualları hamısını yazmalıyıq. Gəldi növbəti sualımıza. Bu sual tipi indiyə qədər bütün demək olar ki, imtahan e, suallarının içərisində bütün hər il olmuş miq və sertifikasiya düşmüş sual tiplərindən də təbii ki, inteqrasiya olunmuş sualdır. Diqqətli işləməliyik ki, səhv eləməyək. Kvadratın daxilinə çevrə çəkilmişdir. Gəlin biz də çəkək. Kvadratın daxilinə bir də nə çevrə çəkdim. Çevrənin kənarları kvadratın tərəflərinə toxunur. Bu heç bizim şəklimizi təsdiqlədi. Çevrənin radiusunun 4 misli. Çevrənin radiusuna nə deyək? Bir r deyək yaxşı. Radius, yəni e, çevrənin radiusu r hərfi olanda tərəfi onun 2 misli olur həmişə. Yəni 2r er olur. Radius rdirsə, tərəf 2rdir. Bunu yadınızda saxlayın. Çevrənin radiusunun 4 misli, yəni radiusun 4 misli, radiusu 4-ə vurdum. 4 mislinin 1/3-i, 4 mislinin 1/3-i Kvadratın perimetrinin, perimetr bütün kənar xətlərin cəmi olduğuna görə, 4 dənə tərəf var, hərəsi də 2r-dirsə, perimetr olur 4 * 2r, er, yəni 8r. Er. Bu da bizə deyir ki, perimetrinin, yəni 8r-in 6 mislinin, 6 mislinə vurdum, 24-də birindən, 24-də birindən 2 desimetr kiçikdir. Bir daha baxaq. Çevrənin radiusunun 4 mislinin 1/3-i, yəni bura 4 mislinin 1/3-i Kvadratın perimetrini görürsüz 8r. 6 mislinindən 6-ya vurdum. 24-də birindən 2 desimetr kiçikdir. Yəni bu tərəf kiçikdirsə, az olanın üstə 2-ni gəlib, çoxa nəyinirəm, bərabərləşdirirəm. Və burada desimetr olduğunu unutmayaq. Birazdan bu lazım olacaq bizə. İndi bu sualı necə sadələşdirərək, necə hesablaq ki, işimiz rahat olsun? Ürəyiniz hansı yolnu istirsə yazın. Biraz sadələşdirəyəm. Baxın, bu 3-də 4r eləyir. Yəni bunu bir yerə yığdım. Vurma ilə birləşibsə ailəd də bular üstə gəl 2 bərabərdir. Hətta burada 6-nı 24-ü ixtisar apararam. Burada qalar neçə? 4, burada 1. 4-lə də nəyi ixtisar apararam? 8-i ixtisar apararam. Qalar 2 r. İndi qaldı bunu necə demək? Hesablama. Bütün ifadələri 3-ə vurub məxrəcdən azad eləyirəm. Bunu kəsrlər dərsinə keçmişik. 3-lər getdi 4-ürü. üstə gəl 3-ü 2-yə 6 bərabər 3-ü 2-yə 6 r. 6 də bərabərdir 2 r-ya, r rı də bərabərdir 3-ə. Çevrəmizin radiusu 3 desimetrdir, çünki burada desimetr ilə verilmişdi. Bizdən çevrənin radiusunun neçə santimetr olduğu soruşulur. Radius olur 30 santimetrə bərabər. Bunu yazdım mı? Yazdım. İndi bizə deyir ki ən kiçik sadə rəqəm 1 səhvdir. Yəni 30 santimetr ən kiçik sadə rəqəm deyil. 1 ilə 10 arasında bir ədəddir, səhvdir. Onluq mərtəbəsindəki rəqəm 2-dən kiçikdir, səhvdir. Onluq mərtəbəsindəki rəqəm 3-dür və 2-dən böyükdür. Rəqəmlərin hasilini 0 eləyir. Doğrudur, 3-ü 0-a vurduqda həqiqətən də 0 eləyir. Natural ədəd deyil, bu səhvdir. Bir dənə doğru cavabımız oldu D variantı. 30 və 30-un rəqəmləri hasili 0-a bərabərdir. Doğru cavab yazanlar düz yazıblar. Yaza bilməyib, vaxtı itirənlər isə narahat olmasınlar. Nəyinəməy lazımdır? Çalışmaq lazımdır. Yəni bu qədər yazıb bilənlər varsa, nəticəsi olanlar varsa deməli o adamlar çalışıblar üzərlərində. Siz də imtahana qədər çalışıb o nəticəni əldə edəcəksiniz. Buna inanın. Amma yorulmadan, ruhtan düşmədən. İnanın, e, pozitiv olub imtahana hazırlaşmaq daha yüksə nəticə verir bizə. Nəinki qəmgin olub mən bunu yaza bilməyəcəm, of imtahanda belə çətinmi düşəcək. Yəni siz hər şeyə istəsaz, verilən hər şey istəsaz, imtahanda görə biləcəyiniz bütün sualtıqları rahatlıqla yaza biləcəksiz. Ona görə heç vaxt diri elənməyin. Rahatlıqla inşallah imtahanı vermiş olacaqsınız. Keçəy növbətə sualımıza Baxaq 24-cü sualımıza. Bu sual sonuncu sertifikasiya imtahanlarında düşmüş sual tipindəndir. Təbii ki, miqllərin də qarşısına bu sual tipində bir sual çıxa bilər. Mərtəbə sinif mövzusunun sadəcə biraz daha diqqət tələb edən formasıdır. Deməli biz mərtəbə sinifdə əgər probleminiz varsa yazırsınız, mərtəbə sinif Ağabəyli Səməddin və sizə onunla bağlı bütün izahlar gəlir. Həmin izahı qulaq asandan sonra bu sualı daha rahat yaza bilərsiniz. Yəni nə istədiyini onda başa düşəcəksiniz. Baxın, ədədin onluqlarının sayı ilə təkliklərin sayından 66533 vahid az, yüzlüklərinin sayı isə bu qədər çoxdur. Biz bilməliyik ki, ədədin onluqlarının sayını necə tapılır? Təkrlilərinin sayını necə tapılır? Yüzlüklərinin sayı necə tapılır? Ədədin özü elə təkrlilərinin sayıdır. Yəni bu ədədin təkrlilərinin sayı deyəndə el ədədin özünü nəzərə tutur. 739AB belə bir beş rəqəmli ədəddir. Onluqlarının say deyəndə isə onda neçədən sıfır var? Onda bir dənə sıfır var. Onda bir dənə sıfır olduğuna görə sağdan bir dənə də silirsiz. Yerdə nə qaldısa bu da onluqların sayı olur. Yəni 739A. Yəni nəyin sayı soruşulursa, həmin o eşitdiyiniz ədəddəki sıfırların sayı qədər sağdan ədəd silirsiz. İndi məsələn yüzlüklərin say deyir. Yüzdə isə sıfır var, 2 sıfır var. Sağdan 2 dənə də silirəm. Yüzlüklərinin sayı isə nə olur? 739 olmuş olur. Bu belə. Mən bildiyim ki, təkli sayıdır, onluq sayıdır, yüzlük sayıdır. İndi burada baş qəhrəman onluqdur. Deyir ki, onluqlarının sayı təkillərin sayından azdır, yüzlülərin sayından çoxdur. Onsuz da bunu gözləndə görə bilirsiz də siz. Baxın, bunun rəqəmləri çoxdursa, deməli bu böyük ədəddir. Sonra bir vahid azalıbsa, bu bu növbəti böyük ədəddir. Ən axırıncı ədəddə budur. Deməli bu onluqların sayı təkillərdən balacadır. 100-lüklərdən böyükdür. Düzdürmü? Düzdür. Biz də həmişə kimin yanındayıq? Zəyifin yanındayıq. Yəni az olanın, zəyifin üstə nəsə gəlib çoxa bərabər eləyirik. Deməli, onluq ki var 739A. Bu onluğun üzərinə həmin o nə qədər az olduğu hissəni gələrəm. 66533 vahid azdır. Bunu gələrəm. Bərabər eləyirəm çox olana, yəni təşkilənin sayına. 739AB. Bu 1 Sonra, sonra yüzlüklərin sayından yüzülərin sayına gəldik. 739-dur. 739 görürsüz də balacadır da, onluqdan balacadır. Yəni az olan 739-dur. Həmin azın üzərinə bu aradakı fərqi gələrəm. 6653-ü bərabər eləyirəm çox olana, yəni onluqların sayına 7309-a. İndi cümləni oxuyuram. 1-ci onluqların sayı təkliklərin sayından 66533 vahid azdır. Onluqlar azdı deyə azın üstə gəldim, çoxa bərabərlədim. Sonra deyir onluqların sayı və onluqların sayı yüzlüklərin sayından falan qədər çoxdur. Onluqlar çoxdursa, yüzlüklər azdır. Yenə burada az olanın üstə gəlib, çoxa nə edirik? Bərabərləşdirdik. Qotardı getdi. İndi a-nın qiymətini gəlin tapaq. 9-un üstə 3 gəlir, neçə eləyir? 12 eləyir. 2 yazdım bir yadda. 3-ün üstə 5 gələndə 8, bir yadda 9, 3 7. Yəni bu ədəd 7392 imiş. A-nın yerində 2 olmalı imiş. Yazdım bir qırağa A = 2. Əgər A-nın qiyməti 2 olacaqsa, o zaman bu misalda bəs B-nin qiyməti nə qədər olacaq? 2-nin üstə 3 gələcəm. B-nin qiyməti olacaq 5. Deməli A-mız 2, B-miz 5-dir. Bizdən a/b ifadəsinin 2 mislini soruşur. Yəni 2^5 = 7 ifadəsinin 2 misli. 7-nin 2 misli nəçə eləyəcək? 14-ə bərabər olmuş olacaq. Əhsən, C variantı 14 düşünənlər doğru cavabı yazıblar. Keçdi növbəti sualımıza görəy bizə hansı suallar gözdür. Əgər dəstərimizdə faydalıdsa, sınaqlarımızı davamlı şəkildə işləmək istəyirsinizsə, 055 527 2599 WhatsApp nömrəsinə yazaraq, ödənişsiz WhatsApp qruplarımıza, Telegram kanalımıza fes riyaziad a.isaməddin yazaraq qoşula bilərsiniz Telegramda və yax da Instagramda miq altdan xətt fes yazaraq qoşula bilərsiniz. Həmçinin ağabəyli isaməddin YouTube kanalına da keçid eləyin və orada da sizlər üçün faydalı əvvəlcənin qəbul sualları, sınaqlar, suallar, testlər paylaşılıb. Gətdik 25-ci sualımıza. Kassada 5 manatlıq və 10 manatlıq olmaqla 40 ədəd kağız pul var. Mən 5 manatlıqlara 1 A hərfi deyirəm. 10 manatlıqların sayına 1 B hərfi deyirəm. Baxın, 5 manatlıqları saydım, A qədər çıxdı. 10 manatlıqları saydım, B qədər çıxdı. A-nın B-nin cəmi neçədən kağız pul eləyir? 40 dənə kağız pul eləyir. Elədimi? Elədim. Sonra bizə deyir ki, 10 manatlıq pulların məbləği. Baxın. 10 manatlıq pulların məbləğini necə tapım? B qədər pul var, B hərfinə işarə eləmişəm də və hərəsi 10 manatdır. Deməli 10 manatlıq pulların məbləği 10B-dir. 10 vurulsun B-dir. 5 manatlıq pulların məbləği isə 5 vurulsun A-dır. Məsələn deyim 7 dənə 5 manatlığınız var. Nə edəcəksiniz? 7-ni 5-ə vurub deyəcəksiniz ki, müəllim, mənim 35 manatım var. İndi də deyirəm ki, A qədər 5 manatlığınız var. Məbləği necə tapacaqsınız? 5-i A-ya vurub məbləğini hesablayacaqsınız. 10 manatlıqların məbləği 5 manatlıq pulların deməli cəmindən, 5 manatlıq pulların cəminin, yəni məbləği cəminin 2 mislindən 2-yə vurdum. 40 manat çoxdur. Sol tərəf çoxdursa, az olan üstə 40-ı gəlib, nə etdim? Bərabərləşdirdim. Deməli, 10 manatlıqların məbləği, 5 manatlıqların məbləğinin 2 mislindən 40 vahid çoxdur. O manatlıqlar çoxdursa, biz də zəyifə kömək elədikdə görürsüz, zəyifi vurduq 2-yə, zəyifin üstə 40-ı gəldik vəsailə. İndi burdan belə bir məsələ çıxır ki, 10b = 10a + 40. Düzdürmü? Bundan sonrası seçim sizindir. Məsələn mən hamısını 10-a bölərəm, bütün ifadələri 10-a bölərəm. 10 bəndi 10-a böləndə b, 10-u 10-a böləndə 10 a, 40-ı 10-a böləndə 4. Deməli b-nin yerinə nə yazmalıyam? a + 4 yazmalıyam. Gəlirəm b-nin yerinə bax bu ifadənin yerinə yazıram a + 4. Burda da yazıram a. Topladım, nəçə ədədi? 40-a bərabər elədi. 2a = 36, a də bərabər neçə? 18. Deməli biri 18 dənədir, biri də 22 dənədir. Bizdən soruşur ki, deməli kassada olan 5 manatlıq pulların məbləği cəmi nə qədərdir? Baxın, məbləği cəmi, sayı soruşmura. 5 manatlıqların sayı 18-dir, düzdür? Amma qaza gəlib 18 götürə bilmərəm. Məbləği cəmi, yəni 18 dənə ki 5 manatlığınız var ha. Bunların cəmi məbləği nə qədərdir? Təbii ki 90 manatdır. Ona görə C variantı 90 bizim doğru cavabımızdır. 18 onların sayıdır. Sayın soruşsa 18, məbləğin soruşsa 90 yazacaq. Ona görə diqqətli oluruq. İmtahanda da sualı işlətmədən əvvəl 10 dəfə, 5 dəfə özümüzə deyirik ki bax qaza gəlmə nə badi. Çünki bizim əsas məqsədimiz imtahanda səhv eləmədən diqqətli formada sualların həlli yolunu yazıb doğru cavabı qeyd eləməkdir getdik növbəti saat məsələsinə. Hər 8 saatda 3 saniyə geri qalan saat. Deməli bizim saatımız 8 saatda nə qədə geri qalır? 3 saniyə geri qalır. 6 gün sonra 1200 göstərdə düzgün saat neçəni göstərəcək? Baxın, bu xarab saatdır. Yazdım bura xarab. Xarab olub da 8 saatda 3 saniyə geri qalır. Bəs görəsən 1 gündə, yəni 24 saatda nə qədə geri qalır? Əvvəlcə gəlin bunu tapaq. Xırdaxırdax Çarpaz vurdum. X = 24-ü 3-ə vurub 8-ə böləcəm. Bəzən izləyicilərimiz sınağın üzərində dərs öyrənmək istəyirlər. Bax, orada ən böyük səhv eləyirsiz. Əgər bu dərsin dərs sahəninə baxmamısınızsa, yazırsız saat məsələləri Ağabeylik Samət din girib dərs sahəninə baxırsınız. Ondan sonra bu sualı rahat başa düşərsiz. Yox, mən elə sınaq işləyim ancaq gedim yüksək nəticə göstərəm, elə şey olmaz. 3-ü 3-ə vurduğu neçə edir? 9 saniyə. Deməli gündə 9 saniyə bu neyinir? geri qalır. 1 gündə 9 saniyə geri qalırsa, 6 gündə neçə saniyə geri qalacaq? 54 saniyə geri qalacaq. Və bu geri qalan saat 12-ni göstərir. Baxın, xarab saat, xarab saat nəyi göstərir? 12:00-ı göstərir. Bunun xarablığı nədədir? Çox adam burada qarışdırır. Müəllim, geri qalırsa birbaşa bir çıxma. Xeyr, birbaşa çıxma. Görsənə hansı saatı verib sizə xarab olan saatı verib. Yəni bu geri qalan saatdır. Gerilib 54 saniyə bu geri göstərir. 54 saniyə geri göstərən saat 12:00 göstərirsə, bəs bizim geri olmayan normal vaxtını göstərməli olan saatımız neçəni göstərəcək? Bu 54 saniyə geridir 12:00. Geri olmasa 12:00 54-ü göstərər. Yəni Bu saatın əsl göstəricisi sən demə 120054 olmalı imiş. Amma xarab olduğuna görə 54 saniyə geri qalır və 12-ni göstərilmiş. Sizdən görürsüz xarabı verib düzgünü soruşur. Düzgün saatımız nə oldu? D variantı düzgün saat 120054-ə bərabər olmuş oldu. Baxırıq 27-ci sualımıza. İki çanın hər birində 360 litr su var. 1-ci çənin aşağısındakı boru dəqiqədə 15 litr, 2-ci çənin aşağısındakı boru dəqiqədə 5 litr su boşalda bilir. Borular eyni vaxtda açılır. Neçə dəqiqə sonra 1-ci boruda 2-cidən 3 dəfə az su qalacaq. Baxın, hər ikisində 360 litr su var. 2 çənin hər birində 360 litr. Bunda da 360 litr su var. Əla. 1-ci çənin aşağısındakı boru dəqiqədə 15 litr. Burada dəqiqədə 15 litr su boşaldılır. 15 litr. Digərində isə dəqiqədə 5 litr su boşaldır. Bundan da dəqiqədə 5 litr su boşaldır. Borular eyni vaxtda açılır, neçə dəqiqədən sonra? İndi burada məsələ nədir? Baxın, 2 dəqiqə işləsəydi 15-i 2-yə vurub deyəcəydinizmi? 30 litr su azalıb. Və ya da 3 dəqiqə işləsəydi 15-i 3-ə vurub deyəcəydinizmi? 45 litr su azalıb. İndi neçə dəqiqə işlədiyini bilmədiyimizə görə bunu bir x dəqiqə götürürük. Yəni x dəqiqə ərzində bizim bu borumuz 15 vurulsun x qədər suyu boşaldacaq. Digər boru isə, yəni ikinci çənin içərisində olan boruysa, x dəqiqə ərzində 5x qədər suyu onun içərisindən eyni yəcəy boşaldacaq. Və bundan sonra birinci boruda ikincidən 3 dəfə az su qalacaq. Burada 3 dəfə az qalacaqsa, biz də az olanı həmişə zəyifə kömək eləmişik də 3-ə vurub çoxan edirik, bərabərləşdiririk. Qalanda ki hesablama 363-ü 3-ə vuracam, 1080 çıxılsın 15-i 3-ə vuracam 45x bərabərdir 360 çıxılsın neçə x 5x yazdım mı yazdım bərabərdir 1080 - 360 bu -45x sağ tərəfə keçir sərhəddi keçən işarəsini dəyişir demişik də sərhəddi keçdir qonaq getdi 45x oldu müsbət 45x bu isə özü ev sahibidir rahatın pozmur işarəsini dəyişmir Çıx, -5x qaldı İndi 1080-dən çıxıram 360-ı, elədir 720 bərabərdir nəyə? 40x-a. X da bərabərdir 720-ni böləcəm nəyə? 40-a. Elədir 18. Bizə deyir ki, neçə dəqiqədən sonra birinci boruda ikincidən 3 dəfə az su qalacaq? 18 dəqiqə. Sonra birinci də ikincidən 3 dəfə az su qalmış olacaq. İstəsəz yoxlaya bilərsiniz. 18 dəqiqə ərzində 15 * 18-ə vurun, birinciyəndən azalan suya baxın. 15-i 18-i 5-ə vurun, ikincidən azalan suya baxın və aralığında 3 dəfə fərq olduğunu özünüz də görmüş olacaqsınız. Növbəti bir həndəsə ilə bağlı sualımıza baxaq. Tərəfi 50 sm olan kvadratın tərəfləri üzərində. Deməli bizim bir dənə kvadratımız var. Bir dənə kvadrat çəkdim. Tərəfi 50 sm-dir, əla. Bunun tərəfləri üzərində üçbucaqlar, bərabər tərəfli üçbucaqlar çəkilib. Bərabər tərəfli üçbucağın bütün tərəfləri bir-birinə nə olmalıdır? Bərabər olmalıdır. Eyni zamanda kvadratında bütün tərəfləri bir-birinə bərabər olmalıdır. Tərəfi 50-dirsə bunun, o zaman bizim bu bütöv fiqurumuzun da bütün tərəfləri, bütün xətləri nə olur? 50 olur. Çünki bərabər tərəfli üçbucaq nə demək idi? Bütün tərəfləri bərabər demək idi. Yeni yaranan fiqurun perimetri. Yeni yaranan fiqurun perimetri deyəndə baxın 1 2 3 4 5 6 7 8. 8 dənə tərəfi var, ancaq kənardakı xətlər perimetrə aid olur da. 8-i 50-yə vururam, bərabərdir nəçi oldu? 400 sm oldu. Yeni yaranan fiqurun perimetri oldu 400 sm. Və yeni yaranan fiqurun perimetri həmin kvadratın daxilinə çəkmiş çevrənin radiusundan, bu kvadratın daxilinə çəkmiş çevrənin radiusu tərəfin yarısı olmalıdırmı? tərəfi 50 idi də elə yazmışdı. Kvadratın tərəfi 50 idi. Yarısı nəce olar? 25 olacaq. Bu 425-dən neçə dəfə böyükdür? Bax bizdən bunu soruşur. Biz də 425-i 25-ə böləcəyik. Olacaq 16 dəfə böyükdür. Əhsən sizə əjdaha kimisiz. Əgər bu sual düz yazmışsa, deməli siz kvadratın daxilə çəkmə çevrənin qaydasını bilirsiniz kvadratın tərəfləri üzərində qurulmuş fiqurların bərabər tərəfli üçbucaq olduğunu başa düşmüsünüz, onların xassələrini bilirsiniz və sualı həll edib doğru cavabınızı yazmısınız. Hə, davam edirik keçdi bir ehtimal məsələlərinə. 2 zər atıldıqda düşən xalların cəminin 10-dan böyük olmaması ehtimalını tapın. 10-dan böyük olmaması. Baxın. 2 zər atılıbsa Mütləq məxrəci 36 yazırsınız. Niyə ay müəllim? Bunun ispatını da vermişdik də. Çünki hər bir zərin 6 üzü var. 1 2 3 4 5 6 1 2 3 4 5 6 və hər bir üz yerdə qalan 6 dənə üzdən ehtimal yarada bilər. 1-in biri, 1-in ikisi, 1-in üçü, 1-in dördü, 2-nin biri, 2-nin ikisi, yəni hər 6 üz digər 6 üzlə versiya yarada bildiyinə görə 36 məxrəcə yazılır. Bu ispatdır. İndi cəminin 10-dan böyük olmamağını axtarırıq. İndi gəlin biz 10-dan böyük olmağın tapaq, yerdə qalanda olmamaq olacaq da. Məsələn, 1-dən 6-ya qədər zərin üzərində ədədlər var, düzdürmü? 1, 2, 3, 4, 5 və 6. 10 yaratmaq, cəmi 10-dan böyük olma versiyası hansıdır da 10-dan böyük olsun? 5-in 6-sı düşə bilər, bu 1 versiya. 6-nın 5-i düşə bilər, bu ikinci versiya. Bir də 6-nın 6-sı düşə bilər. 3 versiya var da: 56, 65 və 66. Yəni 36-dan 3 dənəsi ola bilər. Biz bunu axtarmırıq da. 36-dan 3-ü ola bilirsə, bəs neçəsi ola bilmir? 36-dan 33-ü ola bilməz. Yəni qalan bütün versiyalar ki var, 36 versiyadan 3-ü ola bilər, 33-ü isə ola bilmir. Biz də ondan böyük olmaması ehtimalını axtardığımıza görə 36 da 33 bizim doğru cavabımız olacaq. Bəli, B yazanlar doğru cavabımızı yazıblar. Keçdik bir dənə mühakimə məsələsinə. Bu da diqqət elə bilən suallardandır. Bunu da çox qaza gəlib səhv yazan müdəbbinlər var idi. Ona görə diqqətlə baxın. Görün harda səhv eləmisiniz? Çox adam qaydanı bilir, amma hesablamada səhvlər edib. Görək nə də hesablamada səhvləri. Rəqəmləri müxtəlifdir. Va diqqətli olun. Əgər mühakəmə məsələlərində probleminiz varsa, bir videoya baxaraq onlardan qaldıra bilərsiniz. Açırsınız YouTube-u, yazırsınız ki, mühakəmə məsələləri Ağabeylik Saməd. Həmin videoya baxın. Orda rəqəmlərin müxtəlif, fərqli, eyni bunlar haqqında hər şeyi danışmışıq. Dərsiz axın yenidim, sınağın üzərində öyrənməyin. Gedin dərsdən öyrənin. 4 dənə ədədimiz var. 1 2 3 və 4. Cəmi nə qədərdir? 335-dir. Mən bu ədədlərdən birini ən kiçiyi, ən az etmək istəyirəmsə və bunu az etmək istəyirəmsə, digərlərini nə edəcəm? Ən böyük, ən çox eləyəcəm. Bu bizim qaydamızdır. İndi rəqəmləri müxtəlif olan ən böyük iki rəqəmli ədədləri yazıram. 90, 8. 99 yaza bilmirəm, rəqəmləri müxtəlifdir. Bəs buna da 98 yaza bilərəmmi? Xeyr, səbəbi nədir? Fərqli ədədlərdir. Yəni eyni ədədlər olmaz. Buna nə yaza bilərəm? 97 yaza bilərəm. Çox müdafiir deyir ki, ay müəllim, 9-u burada istifadə edib, burada istifadə eləməy olar mı? Sizə şərtdə demir ki, bütün rəqəmlər müxtəlif. Belə bir söz var ki, bütün rəqəmlər müxtəlif olsun. Sadəcə deyir ki, rəqəmlər müxtəlif olsun və fərqli ədədlər olsun. Rəqəm müxtəlifliyi, yəni də bunu dərs sahəsinə baxmalısınız ki, başa düşəsiz. Ailənin daxilində olan bir şeydir. Hər öz ailəsinin içərisinə baxıb görüm. Mənim ailəmin içərisində eyni rəqəm varsa səhvdir. Yox, müxtəlifdirsə rəqəmlər düzdür. Görürsüz 98-də 2 dənə müxtəlif rəqəm var. 97-də 2 dənə müxtəlif rəqəm var. Bir dənə də yazacağam 96. Bunda da müxtəlif rəqəm nə olacaq? Olmuş olacaq. Deməli ədədin birini ən az eləmək üçün digərlərini ən çox elədim. Tələsmin, hələ bizim tələdən xəbərimiz yoxdur ki, bu sualda bizə tələ qurulub. Və heç nə olmamış kimi yoluma davam edirəm. Deyirəm ki, 98 + 97 + 96 291 edir. 335-dən də 291-i nə edəcəm? çıxacam. Bu da deyə 44. İndi qaza gələn müdaviinlər 44-ü görən kimi sevincləyib olublar, gediblər başdı ilə nə etməyə? variantda axtarmağa. Amma 44 bizim cavabımız ola bilməz. Çünki deyir ki, rəqəmləri müxtəlif ədədlərdir. Baxın, siz 44 yazsaz Bu 4 ədəddən biri şərti pozmuş olacaq. 44-də vaxtdan rəqəmləri müxtəlif ədəddir ki. Deməli mən 44 yaza bilmirəm. Mən 44-ü ən balaca ədəd kimi düşünmüşdüm də, bundan balacası yox idi deyə ən balaca 44 düşünmüşdüm. 44 alınmırsa məcbur 1 vahid böyüyünü götürəcəm. Çünki ən kiçiyi 44 idi də ondan aşağı yeri yox idi. Deməli buna 45 yazacam. Bunu da məcbur 95 eləyəcəm. Də? Yəni elə bir şey 1 alıb buna verdim ki, sistemimiz pozulmasın. 45, 95, 97, 98. Kim bizə deyir ki, bunlar hamısı ardıcıl olmalıdır? Elə bir şərt keçməmişdir ki, qaydada. Ona görə ən kiçiy ədədimiz nə oldu? 45 oldu və bunun bu bunun haqqında fikirlərdən hansı doğrudur, deyir. Deyir ki, rəqəmləri cəmi 8 eləyir, səhvdir. 45-in rəqəm cəmi 9 eləyir. 20-dən kiçiy ədəddir, səhvdir. 90-ın yarısına bərabərdir, düzdür. C variantı bizim cavabımızdır. Ən böyük iki rəqəmlətdən 44 vahid böyükdür, səhvdir. Kiçikdir olmalı idi. Sadə ədəddir, o da səhvdir, sadə ədəd deyil. C yazanlar doğru cavabımızı yazıblar, həm qaydanı biliblər, həm də diqqətli olublar. Baxırıq 31-ci sualımıza, kater məsələlərlə bağlı növbəti bir sualımıza baxırıq. Sürəti 34 olan kater, axma sürəti 3 olan çayda axın ilə və axına qarşı cəmi 12 saat yolda oldu. Kater ümumilikdə 402 kilometr yol qət edibsə, neçə dəqiqə axınla hərəkət edib? Gəlin baxaq. Vəcabı dəqiqənə soruşur ki, burada da bir xüsusi bir diqqət lazımdır. Baxın, axınla gedəndə sürətlər toplanılır. Yəni 34-nə nəyi toplayacam? E, deməli 3-ü toplayacam. Katerin sürəti ilə çayın sürətini toplayacam. Bu oldu axınla sürət. Yəni 37. Bunu yazdım birbaşa 37. Ağına qarşı gedəndə isə 34-dən 3-ü çıxacam. Yəni 31 eləyəcək. Bunu da yazdıq. Gedib gəlmə cəmi nə qədə vaxt sərf eləyib? 12 saat vaxt sərf eləyib. Biz də demişik ki, əgər x saata gedibsə, 12-x saata da qayıdıb. Yadınıza gəlirsə, əvvəlki dərslərdən demişik ki, iki ədədin cəmi 12-dirsə, məsələn, biri 5 olsa, o biri isə 12-5, 7 olacaqmı? Yəni 12-dən qalan isə İndi deyirəm biri x'dır. O bisi nəçi olur? 12-x olur. Və heç bir önəmi yoxdur ki, buna mı 12-x yazım, yoxsa obisəmi 12-x yazım. Hər ikisini yoxlaya bilərsiniz. Əgər kimlərsə ürəyində bir kiçik də olsa fikir qalırsa ki, müəllim mən hardan bilim hansını 12-x, hansını x yazım? Yerlərini dəyişsəz də cavabınız qəti surətdə dəyişməyəcək. Yoxlaya bilərsiniz, cavab eyni alınır. Və sürəti zamana vurdum. 37 axın ilə sürət. X da nədir? Axın ilə getdiyi zamandır. 31 axına qarşı sürət 12 - x-də axına qarşı getdiyi zamandır. Buların cəmi nə qədər eləyir? 402 kilometr eləmiş olar. Bu da elədir 37x üstəgəl nə edəcəyik? 31-i 12-yə vuracağıq. Çünki 31-i 12-yə vurmadan mötərizəni vurub açıb tənliyimizi həll etməyə başlayacağıq. 31-i də vuramda 12-yə eləcək 372 çıxılsın. 31x-a vurdu 31x bərabər neçə? 402. Buradan da 37x-dan 31x-i çıxıram, olacaq 6x + 372 = 402-yə. 402-dən çıxacam 372-ni, 6x = 30-a, x də bərabər neçə? 5-ə. Aha. X-ımızın qiyməti 5 oldu. Yəni axın ilə hərəkət edib 5 saat. 5 saat. İndi cavablarda 5 saati axtarmayın, çünki bizdən dəqiqənə soruşur. 5 saati vuracam 60-a görüm neçə dəqiqə eləyir? 300 dəqiqə eləyir. Deməli variantlarda 300 dəqiqə axtaracağam. Yazıb onun 1/2-nə bərabərdir. Görürsünüz, bizi tələyəyə salmaq istəyiblər, amma biz bu tələyəyə düşməyəcəyik. Çünki cavabımız 300 eləyir, 5 eləmir. Natural ədəd deyil deyir, cəftdir, olmaz. Rəqəmləri cəmi 9-un 1/3 hissəsinə bərabərdir. Həqiqətən də 9-un 1/3 hissəsi 3 eləyir və bunun da rəqəmləri cəmi 3 eləyir. Bu doğru cavabımızdır. İki rəqəmlidir, səftdir, 400-dən böyükdür, bu da səftdir. Doğru cavabımız oldu C variantına bərabər. Baxırıq 32-ci sualımıza. Bizim deməli sevimli mövzumuz olan yaş məsələsinə aid olan bir sualımızdır. 4 il əvvəl ata qızından 3 dəfə böyük idi. Yazdıq bura 4 il əvvəl ata qızından 3 dəfə böyük idi. Yəni qızı x olanda ata neçə x idi? 3x idi. Bu 4 il əvvəl idi. 4 il əvvəl belə idisə vəziyyət, bəs görəsən indi vəziyyət necədir? İndi ata da 4 yaş böyüyüb, olub 3x + 4, qızı da 4 yaş böyüyüb olub x + 4. İnsanlar paralel böyüyürdə. Hərəsi 4 il böyüyüb ki, gəlib indiki vəziyyətə çatsın. İndiki vəziyyət yox, bizə 5 il sonrakı vəziyyət lazımdır. Yəni bundan 5 il sonra. 5 il sonra bu ata da 5 yaş böyüyüb olacaq 3x + 9, 4-ün üstə 5 gəldi. Qızı da 5 yaş böyük olacaq. x + 9. 4-ün üstə 5 gəldim. Və bundan sonra deyir ki, 5 ildən sonra qızının yaşı atanın yaşının, baxın, 5 ildən sonra qızın yaşı nə olacaq? x + 9 olacaq. Atanın yaşı nə olacaq? 3x + 9 olacaq. Qızının yaşı atanın yaşının 1/5 hissəsindən. Atanın yaşının 1/5-ə vururam, ədədin hissəsini tapın deyilir, 1/5-ə vururam. 12 vahid böyük olacaq. Baxın, qızı x/9, ata isə 3x/9-dur. Atanın yaşının 1/5-dən 12 vahid böyük olacaq. Qızı böyük olacaqsa, az olan tərəfin üzərinə 12-ni gətirəm. Burada çox adam qarışdırır ki, müəllim niyə 1/5-i qıza vurmadı? Çünki 1/5 ədədi 5-ə bölmək demək idi. Siz də balacanı 5-ə bölsəz, dayı da belin qırmış olursdu, onu, düzdürmü? Ona görə biz böyük olanı, böyük olanı 5-ə bölürük ki, yəni 1/5-ə vururuq ki, o balazana eyniləşsin. Deməli, qızın yaşı atasının yaşının 1/5-i səsinə, atanın yaşının 1/5-ini tapdım. 12 vahid böyükdür. Bura böyükdürsə, az olan tərəfin üzərinə 12-ni gəlib, çoxu nə idi? Bərabərləşdirdik. İndi gəlin tənliyimizi həll edək. Tənliqi həll etmək üçün bütün hədləri 5-ə vuraraq məxrəcdən azad eləyə bilərsiniz. Və ya da mötərizəni vurub aça bilərsiniz. Artıq bu seçim sizindir. Ürəyiniz necə istəyir eləyin. Mən hamsını 5-ə vururam ki, məxrəcdən azad olsun. Baxın, bu bütöv bir ifadədir, bunu bir dəfə 5-ə vuracağam. 5-lər burada getdi, qaldı 3x + 9, yəni ordakı 1/5-lə 5 yoxa çıxdı. 5-ə vurma səbəbimiz də məxrəcin elə 5 olmasıdır ki, o 5-i yoxa çıxarım, yəni kəsr olmasın. Üstə gəl 12-ni 5-ə vurdum, 60. 5x-a vurduq. 5x + 9u 5-ə 45. Bərabərdir. 5x-dan çıxacam 3x-ı. 6n 60-la 9-u toplayanda 69 çıxılsın neçə? 45. 69-dan çıxacağı 45-i eləyəcək 24 = 2x-a. x də bərabər neçə? 12. İndi mən başa düşdüm ki, bizdən atanın yaşını soruşur. Atanın yaşı da bax buradakı Yəni biri sizdən yaşınızı soruşanda indiki yaşınızı deyirsiniz də, keçmiş, gələcək yaşınızı demirsiniz ki. Atanın yaşı 3 * 12 ^ 4. 3 * 12 ^ 4, yəni 36 ^ 4. 40 yaşı var. Ata 40 yaşındadırsa, atanın yaşının rəqəmləri cəmi, görürsüz, orada da biraz bizə diqqət tələb elədir ki, rəqəm cəmi, yəni 4 haqqında hansı fikir doğrudur? Yazıb 120-nin 1/3-ünə bərabərdir səhvdir. 40 olsaydı düz olardı amma 3də 1-inə bərabər deyil axı. 4 12-nin 1/3-ü olar. Rombun simmetriyoxlarının sayından. Rombun 2 dən simmetriyoxu var. 2 dəfə azdır deyir, 2-ni 2-yə böləndə 1 eləyir, olmaz. Bizə 4 cavabı lazımdır. Bərabər yanla trapesiyanın simmetriyoxlarının sayından. Bərabər yanla trapesiyanın 1 dən simmetriyoxu var. Sayından 3 dəfə böyükdür, səhvdir. 3 vahid böyükdür olmalı idi, 3 dəfə yoxuna görə bu da səhvdir. D variantına baxaq. Rəqəmləri müxtəlif, ən kiçik üç rəqəmli tək ədədin. Rəqəmləri müxtəlif ən kiçik üç rəqəmli tək ədəd 103'dür. Rəqəmləri cəminə bərabərdir. Bəli, 103 üçün rəqəmləri cəmi 4 eləyir. Niyə 101 olmadı? Çünki rəqəmləri müxtəlifdir. Niyə 10 olmadı? Həm rəqəm müxtəlifliyi, həm tək məsələsi. Ona görə D variantı bizim doğru cavabımızdır. 2-nin 2 mislindən 2 vahid böyüdür. Səhvdir. 2-nin 2 misli 4, 4-dən 2 vahid böyü də 6 eləmiş olar çexsdə növbətli suallarımıza əgər bu dərslərimiz sizə faydalıdsa yəni bu sualları yazana qədər çox vaxtımız gedib səbəbi də odur ki istəyirik ki qarşınıza elə mükəmməl suallar çıxaraq ki da, yəni bu sualı yazın və əjdaha olum deyirsizsə bu o, o suallardır sizlər üçün Yəni Azərbaycan dili və quru qulmuş işləməmisən, mütləq daxil olun, onu da işləyin və nəticənizi aşağıı görüb məyus olmayın. Yəni bu suallar e, kənar mövzular deyil, bütün hamısı imtahanda olmuş sualların sadəcə biraz inteqrasiya olunmuş forması və daha diqqətələ bilən formasıdır. Əsl əjdaha kimi gedib imtahanda rahatlıqla üzaq çıxmaq istəyirsənsə, bu sualları dəfələrlə işləyin, öyrənin, üzərində çalışın və sinallar qrupumuza qoşularaq imtahana qədər siz bu tipli suallardan işləyərək imtahan nəticənizi daha da artıra bilərsiniz. Kvadratın hər birinin sahəsi 225 olan 4 düzbucaqlıya ayırdılar. Baxın, bir dənə bizim kvadratımız var. Bunu biz 4 dənə düzbucaqlıya ayıracağıq. Necə istəyirsiz ayırın da. 1, 2, 3, bu da 4. Mən belə ayırdım. 4 bu 2022-ci ilin qəbul sualına uyğun sualdır. Orda da bu tipli bir sual var idi. 2000 deməli 25 santimetr kvadrat eləyir. 4 dənə düzbucaqlı hərəsinin də sahəsi, istəyən belə də bölə bilərdi. Digər ki, biri müəllim mən belə bölmüşəm. Düz edəmsən, necə istəyirsən böl. Yəni məlumat verməyibsə, ürəyiniz istəyən kimi bölə bilərsiniz. Bu da 2025-dir, bu da 2025-dir, bu da 2025-dir. Hamısı 2025-dir. İndi mən bu sahələri 4-ə vururam. Görürəm cəmi bizim kvadratımızın ümumi sahəsinə qədərdir. Yəni 2025-ləri toplayanda Ümumi sahə nə qəd eləyir? 8100 santimetrin kvadrat eləyir. Sən demə bizim bu bütöv böyük kvadratımızın sahəsi 8100 imiş. İndi vurma cədvəlindən hansı iki ədədi vursaq əvvəli bu 81 ala bilərəm. Təbii ki 90-la 90-ı bir-birinə vursam, 90 vurulsun 90 olsa, bunların sahəsi 8100 ola biləcək. Yəni mən nə etməliyəm? 90-ı 90-a vurmalıyam. Yəni bizim kvadratımızın tərəfi neçə imiş? 90 sm imiş. İndi 90-ı mən görürsüz 1 2 3 4 dənə yerə bölmüşəm. Bunu görə bilirsiz. 90-ı 4-dən yerə böləndə hər belə bir, yəni kiçik xəttin ölçüsü 22.5 olur. İndi alınan bir düzbucaqlı haqqında danışırsa, bu düzbucaqlının uzunluğu 90 olur. Elə bir ki, bax bu düzbucaqlını çıxartdım burdan. Eni də olur neçə? 22 tam 10.5. Oldumu? Oldu. 90 ilə bir düzbucaqlının perimetri. Tez bunun perimetrini tapıram. 90-la 22.5-i toplayıb 2-yə vururam. Düzbucaqlının perimetri necə tapılır? Eni ilə uzunluğun toplayıb 2-yə vururuq. Elə də nə qədər? 225 sm və kvadratın perimetrindən. Kvadratın perimetrini tapmaq üçün 90-ı, tərəfi 90, 90 da axı. 4-ə vuracam. Nə deyəcək? 360 sm eləyəcək. Bunu da yazdım. Və nə qədər fərq var aralığında? Yəni 360-la 225 arasında nə qədər fərq var? 135 sm fərq var. Alınan bir düzbucağın perimetri kvadratın perimetrindən nə qədər kiçikdir? 135 sm kiçikdir. Doğru cavabımız olur 135 sm. Variantlarda 135 sm yoxdusa, bunu ola bilsin ki millimetrə çeviriblər. 1350 mm bizim cavabımızdır. Görürsüz son anda belə yenə də bizə deyir ki, qaza gəlmə, diqqətli ol və doğru cavabı yaz. Yəni bundan qabaqki bütün imtahanlarda müdəbbimlər bu sözü niyə məşhurlaşdırmışıq? Çünki həqiqətən də faydasını görmüşük. İmtahanda ən çox sifəti olan sözlərdən biri də bu sözü idi ki, Bizim imtahanda səhv eləməyimizin qarşısını qətiyyətlə alsın. <coughs> Keçdi növbəti sualımıza, 34-cü sualımız deyir ki bizə uzunluğu 800 metr, eni 300 metr olan düzbucaqlı formada torpaq sahəsinin hər 1/5 hektarından 425 kq məhsul yığılır. Bizim torpaq sahəmiz var və bunun uzunluğu 800 metrdir, eni isə 300 metrdir. 800 300 Mən də 800 metri 300 metrə vururam görüm sahəsi nə qədərdir bunun? 24 1 2 3 4 dənə də 0 metrin kvadratı. Yəni 240.000 metrin kvadratı bizim bu düzbucağımızın sahəsidir. Hər 1/5 hektarından 425 qram məhsul yığıldır. Bax fikir verim. Yazıram. 1/5 hektardan 425 kq məhsul yığılırsa, va diqqətli olun. 1/5 hektardan 425 kq məhsul yığılırsa. Bəs bizim bu 240000 kvadrat metrdən nə qədər məhsul yığlar? Va mənə maraqlı olan budur. İndi mən 1 hektarımın nə qədər olduğunu bilirəm də. 1 hektarımız 10000 kvadrat metrdir. 10000-in 1/5-in yazacam. 10000-i böləcəm 5-ə, eləcə 2000. Və qeyd eləyirəm. 2000 kvadrat metrdən əgər 425 kiloqram məhsul yığılırsa, bəs bizim bu sahədən 240000 ilə nə qədər yığılar? X bərabərdir 240000-ni vuracam 425-ə, böləcəm nəyə? Böləcəm 2000-ə. Bölünsün 2000. Qutardı getdi. 240000 vurulsun 425, alınan cavabı da böləcəm 2000-ə. Aldın 51000 kilogram 51000 kilogram. 51000 kilogramı da tona çevirsəyik, çünki axırda soruşur ki, hansı variant doğrudur? Variantlarda 51000 kilogram yoxdur. Tonla var cavabımız 51000 ton. Doğru cavabı yazanlar D variantını qeyd edilən əjdahalarımızdır. D yazıblar. Doğru cavabımız budur. Keçdik növbəti 35-ci sualımıza. Hər çətin bir sınaqda yadınıza gəlsə, sizə bir yanıltmaz bildirirdim və birazdan sizə bir dənə çətin bir yanaltmaz deyəcəm. Sınağımıza uyğun bir yanaltmaz olsun ki, həm də müsahibə mərhələsinə hazırlaşmış olasınız. Yəni danışıq qabiliyyətimiz, nitqimiz də gözəlləşmiş olsun. Həm də biraz stress atasız və əlimizdən nə gəlirsə onu edirik. Sizlər üçün gün ərzində e, Instagram hesabımızda mik altdan xətt face Instagram hesabımıza keçəcəyik. Orda sizdərsə həm dərs videoları, həm daha biraz əyləncəli, maraqlı olsun deyə digər videolar paylaşırıq ki, beyniniz açılsın. Elə biləyəcəyimiz ən kömək, e, yaxşı kömək, nədirsə onu eləməyə çalışırıq. İnşallah ki, hər şey ürəyinizcədir və heç nə gör ürəyinizi sıxmayın. Heç nə sizin öz can sağlamlığınızdan, səhhətinizdən artıq deyil. Bu günə qədər nə çətin imtahanlardan keçmisiniz. Bugündən sonra da bu imtahandan inşallah uzaq çıxacaqsınız. Narahat olmayın. 4 ardıcıl tək ədədin ilk üçünün cəmi. Baxın, 4 ardıcıl tək ədəd deyəndə biri x olur, biri x+2 olur, biri x+4 olur, x+6 olur. Niyə ay müəllim, axı təkdir, 2, 4, 6 hardan? Mən də deyirəm ki, baxın, tək ədədlər 1, 3, 5, 7, 9 vəsailə. <coughs> Üzr istəyirəm. Bunlar arasında neçə vahid fərq var? 2 vahid fərq var. Deməli ardıcıl tək desə də, ardıcıl cüt desə də arada həmişə 2 vahid fərq olacaq. İndi ilk üçünün cəmi. 1, 2, 3. Bu üçdənisini cəmi eləyir 3x + 6. 4-cü ədədin, 4-cü ədədimizdə x + 6-dır. 2-nin i̇ki islindən 2-yə vurdum. 11 vahid böyükdür. İlk 3 ədədin cəmi 4-cü ədədin 2 mislindən 11 vahid böyükdür. Yəni sol tərəf böyükdür demək istəyir. İlk 3 ədədin cəmi 4-cü ədədin 2 mislindən böyükdür. Ora böyükdürsə, az olan tərəfin üstə 11-i gəlib çoxa bərabər edirəm. Həqiqətən də 3 ədədin cəmi 4-cü ədədin 2 mislindən 11 vahid nə qədər böyük olub? İndi hesablayaq. 3x + 6 = 2n x-a 2x, 2n 6-ya 12 + 11 Buradan da 3x-dan çıxıram 2x-ı. 12-nə 11-i toplayacağam, eləyəcək 13. 13-dən də bu 6-nı çıxacam, eləyəcək 7. X-ımızın qiyməti oldu 7. Düz hesabladım mı? Bir daha baxaq. Deməli 12-nə 11-i toplamalıyam. Mən niyə 1-i topladım? 12-nə 11-i toplayacağıq, eləyəcək 23. 23-dən də 6-nı çıxdıq 17. X-ımız oldu 17. Bizdən soruşulur ki, ən kiçik ədədin rəqəmləri cəmini tapın. Ən kiçik ədədimiz 17-dir, çünki x-dan işarələmişdik. X-ın da rəqəmləri cəmi 17-nin də rəqəm cəmi nə olacaq? 8-ə bərabər olmuş olacaq. C variantı bizim doğru cavabımızdır. Hə, 35-ci sualımızda işlədik. Artıq görürəm ki, biraz yorğunçuluq var müdəlləlimiz üçün. Təbii ki, yorğunçuluq olduysa İsaməddin müəllimin sizin üçün hər zaman bir üsulları var. Və bizim artıq nədir? Yanıltmaz dəqiqələrimizdir. Sizin üçün bu gün sınağımıza uyğun olaraq, sınağımız biraz düşündürücü və çətin olduğuna görə, yanıltmazımızı da biraz çətin seçmişik ki, müdəbbimlərimiz artıq bütün çətinliyə öyrəşmiş olsunlar və imtahana gedəndə desinlər ki, əş ki, bu nə suallardır bizə veriblər. Biz bundan da çətinlərini işləyib gəlmişik bura. Hə, bugünkü yanıltmazımız görə deyə biləcəyikmi? Qovlamalaşsan da, yəni qovlamaq sözünü bir az daha çətinləşdirib bir yanaltmaya çeviriblər. Təbii ki, internetdə də var bu yanaltmazlar. Həm də dil inkişafınıza kömək eləyəcək. Hər biriniz gələcək müəllimləri, təbii ki, aranızda müəllim olanlar da var. Miqavə və sertifikasiya hazırlayanda. Ümumiyyətlə, nitqiniz üçün yanaltmazlar əhəmiyyətlidir. Bunlara diqqət eləyin. Həm də biraz stress atırsınız deyə bilmədən də deyib gülürsüz, əylənirsiniz. Getdiyinə görə deyə bilərəmmi? Qovlamalaşsan da qovlamalaşacağam. Qovlamalaşmasan da qovlamalaşacağam. Bunu 3 dəfə evdə təkrar edirsiniz. Nə vaxt yorulduz, çəhd edirsiniz bunu deməyə və deyə bilməyəndə nə olur? Stress atırıq və gülürük. Bir də nə də mən sürətli şəkildə deyirəm, keçirəm 36-cı sualımıza. Qovlamalaşsan da qovlamaşacağam, qovlamaşmasam da qovlamaşacağam. Hə, getdik 36-cı sualımıza. Enerjimiz yüksək, hər şey əla. Biz inanırıq ki, imtahanda yüksək nəticə əldə edəcəyik. Ona görə də 36-cı sualımızı saniyələr içərisində məhv eləyirik və keçirik 37-ci sualımıza. Görək nədir 36? Qalıqlı bölmənə bağlı sualımızdır. Ədədi 13-ə böldükdə alına biləcək qalıqların sayı. Baxın, ədədi 13-ə bölürsüzsə, cəmi 12 dənə qalıq alına bilər. 1, 2, 3, 4, falan-falan, 12. Çünki qalıq həmişə böləndən kiçik olmalıdır. Alına biləcək qalıqların sayı ilə həmin qalıqların cəminin hasilini tapın. Fikir verin, ədədi 13-ə böləndə alına biləcək qalıqların cəmi üçün bir düstur keçmişik n vurulsun n - 1 bölünsün 2 düsturu. Ya oturub 1-dən 12-yə qədər ədədləri toplamalısınız bir-birinə. Ya da bu düsturu bilməlisiniz. Seçim sizindir. 13-ü vuracam 12-yə, bir vahid aşağı elədim, bölünsün vurub, 2. Bərabər 13-ü 12-yə vurub 2-yə böləndə eləyir 78. Bizə deyir ki, qalıqların sayı ilə, yəni 12 ilə həmin qalıqların cəminin hasili, yəni 72-nin hasili axırı Deməli bura 12 vurulsun 72, 864. Görək gözümüzdən isə qaçıb mı? Ədədi 13-ə böldükdə alınacaq qalıqların sayı, 13-ə bölündə alınacaq qalıqların sayı 12-dir. Həmin qalıqların cəminin hasilini tapın. Cəmini bir daha tapaq. 13-ü vurduq 12-yə, böldük nəyə? 2-yə. 78 olmalı idi. Deməli, hə, 78. Biz niyə 72 yazmışıq? Qaza gəlib. 12-ni də 78-ə vuracağıq. Neçə eləyəcək? 936 eləmiş olacaq. Görürsüz, az qalsın müəllimimiz qaza gəldi. A variantı doğru cavabımızdır. Keçdik növbəti sualımıza. Hər gün əvvəlki gündən 14 kq çox meyvə satan satıcı çərşənbə günü 98 kq meyvə satmışdır. Bu satıcının həmin həftənin şənbə günü satdığı meyvənin kütləsinin 3 mislini tapın. 2022-ci ildə buna uyğun bir sual tipi var idi. Ona uyğunlaşdırılmış bir məsələ daha. Baxın, həftənin günlərini bilirik. Bazar ertəsi, çərşənbə axşamı, çərşənbə, cümə axşamı, cümə, şənbə və bazar. Da bunu bilməmək ayıb olar bizim üçün. İndi biz deyirik ki, çərşənbə günü, yəni 3-cü gün, deyimi ilə desəyi, 98 kq meyvə satdı. Deməli 98-in üstə 14 gələcəm. Cuma axşamını tapacam ki 112-dir. 112-nin üstə 14 gələcəm. Cüməni tapacam ki 126-dır. 126-nın üzərinə 14 gələcəm. Tapacam ki şənbə günü 140-dır. Bizə deyir ki şənbə günü satdığı meyvənin kütləsinin 140-ın 3 mislini tapın. Bu deyir 420. Məsələnin şərtinə uyğun cavabı tapın. Çevrənin simetoxlarının sayına bərabərdir, səhvdir. Çevrənin sonsuz sayı da simetoxu var. Rəqəmlərin hasili 6 eləyir, səhvdir. Rəqəmlərin hasili 0 eləyir. 4 rəqəmlidir, səhvdir. 3 rəqəmlidir. Natüral ədəd deyil, səhvdir. Natüral ədəddir. Rəqəmləri cəmi cüt ədəd eləyir, doğrudur. 4 ilə 2 sıfırı toplayanda həqiqətən də 6 eləyir və 6 cüt ədədə bərabərdir. Keçdik 39-cu sualımıza. Əgər dərsimiz sizə faydalıdsa, və hal-hazırda dərsə baxırsınızsa, sizə faydalısa aşağıda bəyən işarəsi var. Həmin bəyən işarəsinə toxunaraq dərsimizi bəyənə bilərsiniz və bu dərsin linkini hər yerdə paylaşaraq daha çox insanın faydalanmasına siz də dəstək olmuş ola bilərsiniz. Şəkildəki böyük çevrənin mərkəzi ilə kiçik çevrənin mərkəzi arasındakı məsafə 14-dür. Baxın, bax burdan bura qədər olan məsafə nədir? 14-dür. Əgər bura 14-dürsə, bu kiçik çevrənin nəyə olur? Radius olur da görə bilirsiz. Bura 14 düşə, deməli bu tərəfdə 14 olurdu. Axı radius hər yerdə eynidir. Kiçik çevrənin radiusu 14dur. Yəni mən başa düşürəm ki, böyük çevrənin radiusu, böyük çevrə bax bu çevrədir. Radiusu bu mərkəzdən bax bura qədər olan məsafədir. 14 və 14. 14 14 birlikdə nə şey elir? 28 elir. Kiçik çevrənin radiusu isə, kiçik çevrənin radiusu isə sadəcə bir dənə 14dur. Yazdım bura 14. İndi bizə deyir ki, böyük çevrənin xaricinə çəkilmiş kvadratın perimetri. Baxın, əgər radius 28-dirsə, 2-yə vururam, tərəfi taparam. Çünki demiş ya axı, kvadratın daxilinə çəkilmiş çevrənin radiusu tərəfin yarısıdır. Bu 28-dirsə, tərəfi nə olar? 56 olur. Bu məlum məsələdir. Böyük kvadratın tərəfi 56 olur. Kiçik kvadratın tərəfi isə 14-ü 2-yə vururam, 28 olur. Çünki radius 14-dürsə, tərəf olur 2 qatı, 28. İndi perimetrləri tapaq. 56-nı vuracam 4-ə, böyüyün perimetrini tapacam. 28-i vuracam 4-ə, kiçiyin perimetrini tapacam. Bərabərdir 56 * 4 = 224. 28 * 4 = 112. Bunlar arasındakı fərqi soruşur, neçə santimetr biri obisindən böyüdür? 224-dən 112-ni çıxacam, elə 112 santimetr böyük olmuş olacaq. A yazanlar doğru cavabımızı yazıblar. Keçdiyik 40-cı sualımıza. 40-cı sualımıza əvvəlki hissələrdə də işləmişdik. <coughs> Eyni sual tipindən də təbii ki, bərabərsizlidən bundan daha rahatı imtahanda qarşınıza çıxacaq inşallah. Amma bunu yazabilirsəsiz siz artıq əjdahasız və sizin üçün heç bir maneə yoxdur ki, suallara çətini çəkəsiniz. Məxrəcdən azad eləmək istəyənlər varsa eləsin. Hər birini 2-yə vurub məxrəcdən azad edə bilərsiniz. Bu bir yol. Hər birindən 55 çıxıb misalımızı başqa cür həll edə bilərsiniz. Seçimlər sizindir. Mən məsələn 275-i bölürəm 2-yə. Necə eləyir? 137,5 eləyir. Bu yolla getmək istəyirəm. 137,5. İndi x-ın yanındakı ifadələri tərsinə təkrarlayaraq x-i ortada tək saxlayacağıq. Əvvəlcə 137,5-dən 55-i çıxıram. Eləyir 82,5. Burdan çıxdım 55-i çıxdım. Burdan da 55-i çıxıram. Qalır kiçikdir 30x kiçidir. 280-dən də təbii ki, çıxıram 55-i. Eləyir 225. Sonra x-ın yanında vur 30 varsa, bütün ifadələri nə edəcəm? 30-a böləcəm. Yadınızda saxlayın, nə varsa tərsin edirsiniz. Görürsünüz, üstə gəldi 5 var idi. Hamsından 55 çıxdım. Vur 30 var, hamsını 30-a böləcəm. 82.5-i böləcəm nəyə? 30-a. Eləyəcək 2 tam 175 içi idir x 30-30-a böləndə ixtisar gedir x qalır kiçidir 225-i də böldüm 30-a 7.5 buna dəymirəm sadəcə birdən mənə lazım olsa ki x hansı qiymətlər ala bilər bir dənə xətt keçirəm özüm üçün və özümə belə bir sual verirəm ki 2 tam 175 hansı iki ədəd arasında yerləşir 2 tam var bir də 175-i var Bu 2 ilə 3 arasında yerləşir. 2.75 2 ilə 3 arasında yerləşir. 7.5 hansı iki ədəd arasında yerləşir? 7 ilə 8 arasında yerləşir. Bu nöqtələri birləşdirirəm və arada qalan 3, 4, 5, 6, 7 bizim ala biləcəyimiz qiymətlərdir. Bu qalxının öz yerində. Keçdik o biri sualımıza. O biri istəyimizə. Əvvəlcə 29-u burada da 3-ə bölürəm. Yazıram ki 9. Onda, nə bilim 6. Və 10.7 də yaza bilərsiniz, bunun önəmi yoxdur. Burada 32-ni 8-ə böldüm, 4. 4-ün üstə 20 elədi 24. İndi üstə gəl 3 var deyə hamısından 3-ü çıxıram. 9.7-dən çıxdım 3, elədi 6.7. Kiçikdir 5y, kiçikdir. 24-dən də nəyi çıxacam? 3-ü çıxacam, eləyəcək 21. İndi y-nin yanında vur 5 varsa nə edirəm? Bütün ifadələri 5-ə bölürəm. 6.7-ni böləcəm 5-ə. 1.34 kiçikdir. 5 y-ni 5-ə böləcəm. y 21-i böləcəm 5-ə eləyəcək 4.2. Burda da y-nin ala biləcəyi qiymətlər. Bir dənə ədəd oxu çəkdim. 1.34 1-lə 2 arasındadır. 4.2 4-lə 5 arasındadır. Və bunları aldım dairəyə 2, 3 və 4. y-nin qiyməti isə oldu nə? 2, 3 və 4. x-in qiyməti nə ola bilər? 3, 4, 5, 6, 7 ola bilər. Bizə deyir ki, 8x-y ifadəsinin ən kiçik natural qiymətini tap. 8x-y-ni ən balaca etmək istəyirsinizsə və bu fərqi ən balaca etmək istəyirsinizsə x-i bacardığımız qədər ən kiçiyi götürəcəyik. Yəni 8 vur 3 götürəcəyik. Çıxılsın. Qaza gələnlər götürüb y-i də balaca götürür. Olmaz. Siz cavabı balaca eləmək istəyirsinizsə, birinciyini balaca eləyin, amma ikincini böyük eləyin. Çünki bunlar nə qədər bir-birinə yaxın olsa, fərq o qədər kiçik olar. Azalanı böyük, daha sonra azalanı kiçik, çıxılanı böyük eləməli. Yəni y-nin yerində ən böyük qiymət 4 olmalıdır. İndi kimsə 8 * 3 - 2 yazıbsa, baxın indi səhfinizə. 8-i 3-ə vurduqda 24, 24-dən 4 çıxanda mən 20 aldım. Amma siz 22 alırdınız. Axı ən balacaсын deyir. 20 qala qala niyə 22 götürüm? Deməli ən kiçiyi nə olacaq? 20-yə bərabər olmuş olacaq. E variantı yazanlar doğru cavabımızı yazıblar. Belə əziz Əjdaha kimi müdavimlərimiz, heç nə gör ürəyinizə sıxmayın. İnşallah ki, nəticəniz də ürəyinizcə olacaq. Əgər çalışmısınızsa və nəticənizi yüksəltmək üçün əlinizdən gələni eləmisisə, heç nə gör narahat olmayın. Orda nəticə göstərə biləcəksiniz. Yox, əgər hər çətin sualı görəndə, sınaq görəndə o ful duyursunuzsa, belə çətin olacaq, elə olacaq və ya da kimsə sizi mənfi şeylərlə yüklüyürsə, o insanlardan, o mesajlardan uzaq durun. Ola bilər kimsə belə deyədə həyəcanlıdır, hər şeyə reaksiya verir və sizə mənfi təsir eləyirsə, imtahana qədər özünüzü hamdan çox sevin. İmtahana qədər heç nəyə fikir verməyin, bütün stresslərdən uzaq durun. Nə göndərilirsə, hamısını vaxtı vaxtı-vaxtına işləyin və inşallah ki, istədiyiniz nəticəni əldə etmiş olacaqsınız. Sınaqlar qrupumuza qoşulmaq istəyirsə və ya həm də Miq üzrə sertifikasiya üzrə də dərslərə qoşulmaq istəyirsə, həmincə lisey hazırlığına dərslərinə qoşulmaq istəyirsə 055 527 2599 WhatsApp nömrəsinə yaza bilərsiniz face riyaziyyat yazaraq növbəti bu şəkildə olan sınağımızı da Telegram kanalımızdan a.isamatn yazaraq Telegram kanalımızdan izləyə bilərsiniz. Həmçinin miq altdan xətt face Instagram hesabımıza keçid edin. Orda sizin üçün qaydalar, suallar Çörəklər, böyəklər, hər şey paylaşılır ki, gedib işləyib suallarınıza cavab tapa biləsiniz. Həmçində əyləncəli videolar paylaşaraq sizin də keşfinizi açmağa çalışırıq. Videonu bəyənin, paylaşın və videonun altına rəylər bölməsində nəticənizin nəçə olduğu haqqında məlumatınızı yazın. Bu suallı bu sınağı işləməmisə, mütləq rəydə, ilk rəydə gördünüz o sınağa daxil olun və işləyin. Sağ olun, özünüzdən muaid olun.